Əslində Avropa Birliyinin təşəbbüsü ilə, Charles Michel'in vasitəçiliyi ilə İlham Əliyev və Paşinyan arasında danışıqlar başlayan vaxtdan biz bu formatın Azərbaycan üçün uyğun olduğunu deyirdik. Və bunun Kremldə keçirilən Rusiyanın liderliyi ilə, diktəsi ilə keçirilən danışıqlara yaxşı bir alternativ olduğunu deyirdik. Amma onu da deyirdik ki, hələ ki zəmin yoxdur ki, Rusiya imkan versin ki, bu proses möhkəm sülhlə nəticələnsin. Görün, xeyli müddət keçib bu formatın yaranmağından, amma bugünə qədər də o danışıqlar arzulanan nəticəni verməyib. İndi Türkiyədəki seçicilərlə eyni gündə Brüsseldə keçirilmiş Əliyev-Paşinyan görüşü aylar öncə təxirə salınmış görüşdür. Əslində, aylar öncə olmalı idi bu görüş. Dekabr ayında nəzərdə tuturdu ki, Brüsseldə görüş keçirilsin və sadəcə görüş keçirilsin yox. Həm də artıq 2022-ci ilin dekabrında Brüssel formatı yaranandan bir il sonra Azərbaycanla Ermənistan arasında hər tərəfli sülh sazişi imzalanmalı idi. Amma nə oldu? Ona Putin imkan vermədi. Valdayda o məşhur çıxışı elədi. Sonra deməli onun Azərbaycandakı və Ermənistandakı 5-ci kolonları işə başladılar. O vaxtdan, ötən ilin sentyabrından bəri görün neçə dəfə cəbhə xəttində, təmas xəttində döyüşlər keçirilib, nə qədər gənc insanlar Azərbaycan tərəfindən şəhid olub, Ermənistan tərəfində itkilər verib. Bütün bunların hamısına görə edilib ki, Brüssel prosesi pozulsun. Amma burada qiymətləndirmək lazımdır ki, ABŞ dövlət katibi Blinken çox bərk yapışıb bu işdən, Vaşinqtonda keçirilən 4 gün dalbadal görüşlər, Avropa Birliyinin prosesdən əl çəkməməsi ona gətirib çıxardı ki, biraz gec olsa da, əlavə itkilərdən sonra olsa da proses yenidən bərpa olundu. Yəni, bunu ona görə deyirəm ki, əziz həmvətənlər, bilin ki, bu prosesin pozulmasaydı, əvvəlcədən, aylar öncə Azərbaycanın və Ermənistanın rəhbərləri Putinin sözündən çıxmağa cəsarət eləmiş olsaydılar, artıq biz möhkəm sülh şəraitində yaşayırdıq, digər problemlərimizlə məşğul idik. Amma Rusiya imkan vermir bu sülh yaransın. Rusiyada kimin vasitəsilə imkan vermir? Həmin bu regiondakı özünün 5-ci kolonlarının vasitəsilə, Moskvadan idarə olunan dövlət adamlarının vasitəsilə bu prosesi pozur. Nəhayət, bu görüş keçirildi və nəticələr ilkin olaraq pozitiv olaraq təqdim olunur. Yəni, nəticələr nədən ibarətdir? Baxın, neçə müddətdir ki, Ermənistan artıq öz razılığını ifadə edir ki, Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Necə tanıyır? 91-ci ildə Almata bəyannaməsindəki elan olunmuşdu o zaman ki, Azərbaycan və Ermənistan müstəqil dövlətlər olaraq 91-ci ildə SSR-nin zamanında Azərbaycan SSR-i və Ermənistan SSR-nin dövlət sərhədlərini tanıyırlar. Həmin o sənədin əsasında indi də həm Azərbaycan Ermənistanın, həm də Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıyacaq. Nə yaxşı. Həmin bu ərazi bütövlüyündə təbii ki, Azərbaycanın Dağlıq Qarabağ keçmiş vilayətinin ərazisi də daxildir. Yəni, artıq Ermənistan bu razılaşmanı imzalamaqla Qarabağ ərazisinə hər hansı iddiasının olmadığını təsdiq eləmiş olur. Hələlik bu, ümumi sözlərlə ifadə olunub, amma bu sülh sazişi imzalananda artıq Ermənistan rəsmən deyəcək ki, Azərbaycanın bu 86,6 min kvadrat kilometri ərazisinə heç bir iddiamız yoxdur. Beləcə də biz Ermənistanın o deməli, nəzərdə tutulmuş ərazisinə, beynəlxalq sərhədlərlə tanınmış ərazisinə heç bir iddiamızın olmayacağını bəyan eləmiş oluruq. Bu birinci razılaşmadır. İki, nəhayət razıqa gəlirlər ki, Naxçıvanın yolları açılsın Ermənistan üzərindən. Mən elə bilirəm ki, burada kilit açar məsələ ondan ibarətdir ki, artıq Azərbaycan Laçın yolunun üzərində öz sərhəd buraxılış məntəqəsini qurub, və ona görə də mübahisə bitib. Deməli, indi Naxçıvana da yol Ermənistan ərazisindən çəkiləndə orada da Ermənistanın sərhəd buraxılış məntəqəsi olacaq. Yəni, biz əvvəlcədən deyirdik ki, Laçın yolunun statusu nədirsə, Zəngəzurdan keçəcək yolunda statusu eyni şey olmalı. Əgər eksterritorial olacaqsa, yəni ora bizim yurisdiksiyamızdan kənar olacaqsa, Zəngəzur da Ermənistanın yurisdiksiyasından kənar olmalıdır. Yox, əgər biz ora öz nəzarət buraxılış məntəqəmizi qoyuruqsa, o zaman biz də qəbul edirik ki,
Zəngəzurdan keçən yolun üzərində də Ermənistanın sərhəd buraxılış məntəqəsi olacaq. Ona görə indi bu dəfə bu real söhbətdir ki, yaxın vaxtda nəhayət Ermənistan razılaşacaq. Biz Naxçıvanla Azərbaycanın digər ərazilərin arasında Ermənistanın üzərindən yolu aça biləcəyik. Bu da bir irəliləyişdir və pozitiv bir məsələdir. Eyni zamanda tərəflər sərhədlərin demarkasiyası ilə bağlı, delimitasiyası ilə bağlı razılığa gəliblər. Çox doğru, çoxdan lazım idi. Görün, bu ötən ayların ərzində o sərhədlərdə, o təpələrin, yüksəkliklərin uğrunda biz nə qədər canlar itirmişik? Bax, bunu biz neçə müddətdir mən deyirəm bunu? Bir ildən də artıqdır. Mən bunu israrla deyirəm ki, baxın, hər dəfə Əliyev də, Paşinyan da deyir ki, bu sərhəd məsələsini biz xəritə ilə müəyyənləşdirəcəyik, xəritə ilə, kimin haranı tutması ilə yox. Yəni, bu gün o hansısa yüksəklikdən, hansısa təpədən ötürü verilən qurbanlar demək olar ki, nəticəyə təsir göstərməyəcək. Həmin o delimitasiya prosesi başlayanda heç kim deməyəcək ki, bu təpənin alınması üçün, azad edilməsi üçün kim nə qədər qurban verib. Baxılacaq sərhəddə, deməli, xəritəyə baxılacaq, xəritənin əsasında yerdə demarkasiya müəyyənləşəcək, sərhəd haradan keçir və salam, kimin əlində olmağının fərqi olmayacaq. O cümlədən təbii ki, bu sərhədlərin delimitasiyası olanda nə olacaq? Bizim Qazaxdakı kəndlər, Naxçıvandakı o kəndimiz, Ermənilərin bizə iddia elədiyi, mən bilmirəm hansı ərazilər varsa, onlar. Yəni, kimin ərazisi kimdədirsə, onlar hamısı geri qaytarılacaq. Bundan ötürü vuruşmaq lazım olmayacaq. Hər iki tərəf razılaşır ki, sərhədlərin delimitasiyası xəritə üzrə olacaq. Qol gücünə yox, snayper atəşi ilə yox, bir-birimizi qırmaqla yox. Ortada xəritə var, o xəritənin əsasında müəyyənləşdirəcəyik ki, kimin ərazisi haradan keçir. İlk baxışda əldə olunan razılaşmalar müsbətdir. Amma bu birinci dəfə deyil ki, bu razılaşmalar əldə olunur. Mən yada salmaq istəyirəm ki, aşağı yuxarı 2022-ci ilin Praqada əldə olunmuş razılaşması da elə bunların hamısını ehtiva edir. Praqa razılaşmasında həmin bu qarşılıqlı şəkildə ərazi bütövlüyünü tanımaq, o cümlədən Almatada qəbul edilmiş vaxtı ilə 1991-ci il bəyanatına istinad elə Praqada razılaşdırılmışdı. Ərazi bütövlüyünə hörmət etmək, kommunikasiyaları açmaq, bunların hamısı Praqada razılaşdırılmışdı. Nə zaman? 2022-ci ilin oktyabrında. Və sonra nə oldu? Rusiya pozdu. İndi də Brüsseldə razılaşdırılıb. Vaşinqtonda zəmin yaradılmışdı. İndi də rəsmən Brüsseldə dedilər ki, razılaşdırmışıq. Amma nə bilək ki, indi ayın axırına yenidən çağırıblar Azərbaycanın və Ermənistanın xarici işlər nazirlərini Moskvaya. Orada nə deyəcəklər bunların qulağına? Gələndən sonra nə edəcəklər? Təzədən hardasa yeni bir toqquşmalar yaranmayacaq. Baxın, günümüz budur. Bunu Azərbaycan xalqı bilməlidir ki, deməli, ABŞ və Avropa Birliyi uzun zaman rəsmi informasiya kanallarından sizə Azərbaycanın düşməni kimi təqdim olunan bu qüvvələr deyirlər ki, sülh olsun Azərbaycanla Ermənistan arasında. Özü də sülhün şərti Azərbaycanın Qarabağ qarışıq ərazi bütövlüyünü tanımaqdır. Bax, bizə uzun müddət Azərbaycanın düşməni kimi təqdim edilən bu qüvvələr sülh üçün bu şəkildə çalışırlar. Amma Azərbaycan hakimiyyətinin uzun illər himayəsinə sığındığı, Putin məni satmaz dediyi həmin Rusiya, həmin Putin neçə müddətdir ki, imkan vermir bu sülh baş tutsun. İndi də narahatçılıqla oturub gözləyirik ki, görürsən, indi bu Brüssel görüşündən sonra keçiriləcək Moskva görüşündə hansı təxribat çıxacaq ortalığa? Bizim üçün hansı sürprizlər çıxacaq ortalığa? Deməli, bu aparılan proses o zaman nəticə verəcək ki, mən bunu sizə açıq deyirəm. Azərbaycan və Ermənistan rəhbərliyi Rusiyanın nüfuz dairəsindən çıxmış olsun. Özlərində cəsarət tapsınlar, artıq Rusiyanın istədiyi təxribatları eləməsinlər. Ola bilsin ki, bəlkə növbəti görüşdə, kaş ki, bu dəfəki elə əldə olunmuş razılaşmanı reallaşdırmaq mümkün olsun və Kreml bu razılaşmanı poza bilməsin. Yox, əgər növbəti dəfə pozsa, onda mən təklif edirəm ki, növbəti Brüssel görüşündə artıq Əliyevlə Paşinyan bir məsələdə də razılığa gəlsin ki, Kremlin təlimatı ilə bir-birimizlə vuruşmayacağımız barədə razılığa gəlirik. Nə edəcəyindir biz? Nə vaxta qədər bu davam edəcək bu? Ancaq Rusiyaya lazım olan bu münaqişə.
Bir daha vurgulayacağım. Artık mübahiseli bir şey kalmıyor. Qarabağ mübahisesiz şekilde Azerbaycan arazisi kimi tanınır. Qarabağda yaşayan ermeniler yalnız Azerbaycan kanunvericiliğine uygun olarak öz hüquq ve təhlükəsizliklerini təmin edəcəklər. Ermənistanın bize başka bir adı kalmır. Sərhədlər məsələsi xəritə ilə həll olacaq. Naxçıvanla yol məsələsi həll olunur. Bəs nəyə görə biz səzdən qırmalıyıq bir-birimizi? Çünki Rusya belə istəyir. Çünki biz barışsa, çünki Azərbaycanla Ermənistanın arasında gerçək və uzun müddətli bir sülh sazişi imzalansa, o zaman daha Rusiyanın o dırnaq arası sülh məramları nə gəzir Qarabağda? Növbəti addım nə olacaq? Növbəti addım həmin o dırnaq arası sülh məramları təntənəli şəkildə Qarabağdan yola salmaq olacaq. Bəs ondan sonraki addım nə olacaq? Regionun bütövlükdə Avropaya inteqrasiyası, demokratik islahatlar. Ola bilsin ki, bax, bu ardıcıllığın bir hissəsi, bəzi siyasi qüvvələri, başqa bir hissəsi də başqa siyasi qüvvələri narahat edir. Ona görə də biz sanki lənətlənmiş dairəyə düşmüşük. Deməli, Vaşinqtondan təkid edirlər, Brüsseldən dilə tuturlar, müəyyən razılıqlar əldə olunur, Kreml oradan çağırır, hansısa bir təxribat planlaşdırır, deməli biz qayıdırıq təzədən o qanlı savaşlara. Aradan yenə itkilər veririk, bir müddətdən sonra yenə qərbin təşəbbüsləri başlayır, saçdəşirik, sülhə razılaşırıq, yenidən başlayır Moskvanın təxribatları. Bu lənətlənmiş dairədən nəhayət çıxmaq lazımdır. Ona görə də deyirəm ki, Azərbaycan və Ermənistan rəhbərləri özlərində o siyasi iradəni tapmalıdırlar ki, bir halda ki, bizim artıq bir-birimizlə mübahisəli məsələmiz qalmayıb, o zaman bu sülhün davamlı olması üçün bir məsələdə də razılığa gələk ki, bu atan qazaqlardır təxribatı ilə bir-birimizi qırmayaq. Nə vaxta qədər biz Rusiyanın istəyinə görə gəncəcik övladlarımızı itirməliyik, elə bu günlərdə təzədən biz iki nəfər şəhid verdik. Kim o valideynlərin cavabını verəcək? Kim o valideynlərin övladlarını onlara qaytaracaq? Nəyin naminə bizim gəncəcik övladlarımız hələ də şəhid olmalıdırlar? Bəs müharibə bitmişdi. Bəs düşmən artıq kapitulyasiyanı qəbul etmişdi. Ona görə də əziz həmvətənlər, istəyirəm ki, Azərbaycan xalqı da bu prosesin sadəcə müşahidəçisi yox, iştirakçısı olsun. Azərbaycan hakimiyyəti xalqdan bir tələbkarlıq görməli. Xalq açıq şəkildə özünün narazılıqlarını heç olmasa bugün sosial şəbəkələrdə ifadə eləməlidir. Yəni biz bu yaşadığımız ölkədə sadəcə oxucu kimi, tamaşaçı kimi, müşahidəçi kimi yox, vətəndaş kimi yaşamalıyıq. Və o cümlədən təkcə özümüzün sosial haqlarımızı, siyasi haqlarımızı, məsələn azad seçkini filanı yox, həm də həmin bax bu münaqişə ilə bağlı haqlarımızı da tələb eləməliyik. Bizim də səsimiz ucalmalıdır ki, bir halda ki, bütün konseptual məsələlərdə artıq razılaşma var tərəflərin arasında, hər iki tərəf bu mənasız və 30 il davam edən müharibəni bitirmək istəyir. İndi lütfən bu xalqların tələbidir ki, o Kremldən gələn təxribat planlarına uyub, bir-birinizi, daha doğrusu siz bir-birinizi qıran deyilsiniz, bu xalqların övladlarını qarşılıqlı şəkildə qırdırmaqdan əl çəkin.